Assalamu alaykum, hürmetlik savaqdaşlar. Tayyibə dərs xanımıza xoş gəldinizlər. Biz bugün İrab dərsimizin 11-ci dərsini oxuyumuz. Yəni 11-ci hədisini oxuyumuz. Onda bolsa biz dərsimizi başlayımız. Bismillahirrahmanirrahim. Al-hadithul hadi aşara. An Abi Muhammed el-Hasan ibn Ali ibn Abi Talib, sibti Rasulillah sallallahu aleyhi ve sellem ve reyhanetihi radiyallahu anhuma, qal, حفظت من رسول الله صلى الله عليه وسلم دع ما يريبك إلى ما لا يريبك رواه الترمذي. Aldıran hadisin tercümesini kalemiz. Abi Muhammed el Hasan ibn Ali ibn Abi Talib sibti Resulullah sallallahu aleyhi ve sellem din rivayet kılındı. Yani Resulullah'ınki nervisi ve onunki gülü Abi Muhammed Hasan ibn Ali ibn Abi Talib'ten kanaklandı, rivayet kılındı. Yani Resulullah'ın ki nervisi Hasan rivayet kıldı bu hadisini. Dedi o, yadaldım ben, yani saklı aldım ben, Resulullah sallallahu aleyhi ve sellem den, tüvendi gibi kanakaldım, yadalı aldım, saklı aldım. Da' ma yuribuke ile ma la yuribuk. Taşla, seni şekki taşlayan nesini ile mâ lâ yuribuk. Seni şekki taşlamaydıgan nesini kanakıl taşla. Demek aldığına yakşı yak yamallık edip sen şeklinip kalan bir nesini uçurup kalsan onu taşlap sen şeklinmeydıgan nesini kanakıl ütep gel degen buludu. Da taşla degen ben de mâ yuribuke. Seni şekki taşlayan nesini taşla ile mâ lâ yuribuk. Seni şekki taşlamaydıgan nesige. Demek şekki taşlaydıgan nesidin şekli taşlamaydıgan nesige qanday qıl ötüp ket demekçi hadisin mazmunu. Demek bu hadis takvalıqning alamati bo'lgan şubahatlarni taşlashni ifodalab beradi. Çünkü takvalıqning ifodasi şekilinib qalgan güzel yoki nacharlıqida, halol yoki haromlıqida şekilinib qalgan nesini taşlash bu takvadarlıqning alamati. Hadisning mazmunu uçuq. Sıbıtı degen nerü degen mende ama bu kızının oğlunu köstüdü. Hafi degen bu nerve ama o oğlunun oğlunu köstüdü. İkisi nerve ama şiltiş orundu perakba. Reyhan degen gül degen mende o puraklık güzel hem puraklık gülünü reyhan deyimiz. Resulullah'ın nervüsünde şu şekilde reyhan da süpetlenedi. Şimdi bugünkü hadisimiz kıskı boğaçka hadisinin hemisi giderek koyumuz. Onda bu sürpriz. Terkimizi başlayalı. Da' ma yuribuke ila ma la yuribuk. Da' fi'li madi. Bu fi'li madi. Ha, hatalaştı. Fi'li madi yalnız fi'li emri. Bu düşünüşü şunda o. Da' fi'li emri mebni. Nemigi mebni? Sukunu mebni. Pa'ili çu. Tigidi yuşurun ente digen. Damirin bunu pa'ili. Ma çu. Bu İsim mausul, yani seni şekli taşlayan nesini kandakil taşla degen boğandakil bu isim mausul buludu. Şundakla seni şekli taşlayan nesini taşla boğandakil bu çüm kiliş yani mef'ulun bih buludu. Ziverlik orunda deb karayımız. Yuribuke ya ki yeribuke işkil okuludu bu yuribuke yeribuke deb. Yuribu fi'li mudari peş okuldu şundak o. Yuribu aşkarı peş. Pa'ili ço tekidi yuşurun damir. Huve degen damir takdir kılınıdı. Kafço seni şekli taşlayan nersige. Seni. Demek şerket üstü güçlü düşündü ağa. Onda basın iken mef'ulun bih. Mef'ulun bih ne mi okuludu? Züver okuludu. Kani züver okulu ne? Bu degen damir. Damir degen ne buludu? Mebni yuldu deyemiz. Züverlik orunda da bu karayımız. İla mele yürüyüktük. İla harfi cer. Ma okşaşlı isim mausul. Zirlik orunda. Çünkü ila kirgelik üçün beşiğa. La yuribuke'deki la nafiyanın la'sı, yuribuke'nin i'rabi, yukarıdaki yuribuke'ye okşaş. Yuribu fi'li mudari, merfu' peşkinin alameti aşkara, kaf mef'ulun bih, züverlik orunda, mebni damir. Muşu bu ince. Demek, bugünkü hadisimizden mezmunu üzümü kıskı boğa çıka, hemme giderek koyduk, bunun silahı tavşı yok buradan mezmun yok. Şimdi biz bugün iki hadis okuyumuz, çünkü hadisimizdeki mezmunu üzümü kıska. Biz okumak için bulan ikinci hadis bugün. El-Hadithu Thaniye Aşara 12. hadis. An-Nabi Hureyre radiyallahu anhu kal. Kale Resulullah sallallahu aleyhi ve sellem.
من حسن اسلام المرء تركه ما لا يعني. Nəhayət gözəl bir hədisə. Hər bir adam əmələ qışıq təşlik gözəl bir hədis. Əbi Hureyri radiyallahu anhu din rivayət qilindi, o mundaq dedi. Dedi Rasulullah sallallahu aleyhi və səlləm, min husni islamil mər'i. Mər'i deyəndim o, kişi deyən gəb. Bir kişinin islamının gözəl boğallıqıdın dur. Qalan o, dur təcmə qıldıq. Nəmikən bu? Xəbər. Tərkuhu mələ yani. Onun taşlışı, onunğa mühim olmayan işlərini, yəni əhmiyyətsiz işlərini təşlişi bir adamın İslamının gözəl boğallığı deyildi. Demək, bir adamın ki, əhmiyyətsiz işlərlə qərəşib, faydasız işlərlə məşğul oluşu bu adamın İslamının gözəl olmayanlığının əlaməti. Hədisinin ki, qarşısına çıxsaq. Hədisin məzmunu nəhayət gözəl. Bu ümumi bugünkü cəmiyyətimizdə hər bir müsəlman əməl qılışıq təşkil bir hədis. Həm də hədisin tərkibi kəlsək, bu hədisimizin qısqı boğaçqa hədisinin həmməsi qə tərkib qoyumuz. İ'rabul hədis, hədisinin i'rabi. Min husni islamil mər'i tərkuhu mə lə yəni. Bir adamın islamının güzəl boğallıqıdın dur, onun ki, onunqa mühim boğmağın işlərini qədə qilişi, taşlışı dedik. Min harfi cərşindəq o, husni məcrur, yəni harfi cərkəgən ism məcrur. Zirikinin alaməti aşkara. Şundaqla husni mudaf. İslami mudafın ileyh. Hüsnü mudaf boğandakin İslami'ni buldu, mudafın ileyh oldu. Zirliknin alameti kini aşkara. Şundakla İslam yani nimo? Mudaf. Mer'i ço mudafın ileyh. İslam mudaf, el mer'i mudafın ileyh. Zirliknin alameti aşkara. Yani min hüsnü İslami ile mer'i degen bu bütün cümle haber mukaddem. İlgirkegen haber. Terkuhu bu mubtada muakhir. Onun taşlışı əsli, bir adamın əhmiyyətsiz işlərini taşlışı, onun İslamının gözəl boğallıqıdın dur, deyib axırda kilidir. Şunda o cümləni xəbərin axırına kəsək. Tərkuhu mübdai müəxxər, pəşoqludur. Onu imu həm tərk mudaf, hu digin damir üçü, mudafın iləy, bu damir məbni yoğaçqa zirlik urunda deyib qarayımız. Ma, mala yani ki ma, bu ismi mosul. Onunqa mühim boğmağın, qaranlıq tərcəməsində boğmağın mənəsi çıxıdı. İsim mausul, məbni. Şunda o, isim mausul, isim işarətlə məbninin qatarda oxuduq o. İsim mausul, məbni, nəmələk orundan da olsa, tərkuhu, mələ, yəni etdi ki, bu, ma bir yədə zəvərlik orunda. Nimişqa, məf'ulun bih. Qəni bir yədəki məf'ulun bihinin pili, məf'ulun bihinin pili, tərkuhu deyəndə ki, bu, tərk deyən məsdər, üzünün pilinin əminlə qəlib, ma nəmə oldu bir yədə, məf'ulun bih oldu deyəmiz. Tərkuhu deyəndə ki, tərk, Məsdər, üzünün pilini əmirli qıldı, bunun paili yuşurun buludu, keynin kəgən manin buludu, məfğulun bi, zəvərlik orunda adəb qarayımız. Lə yəni ki, la, nafiyənin ki, lası, yəni, bu, fi'li mudari, pəşi quluşunda o, qəni pəşkin alaməti, təqdir qılınudur. Çünki yəni, bu, axırda, ya kəgən piloğa çıqa. Ha, yəni ki, ha, yəni hi, Bu damir məbni, şündə qo. Damir desək, həmisi nəmə o? Məbni, bu yədik nəməqə məbni, zirgə məbni. Nəməlik orunda bu, yəni digən fi'li mudari'nin ki, məf'uli. Yəni digən fi'li mudari'nin ki, pa'iliyyəti gidi yuşurun, bunun məf'uli, muşa damirini buldu, məf'uli buludu. Zivərlik orunda dəb qarayımız. Bugünkü hədisimizdən bu məzmunu qısqı boğa çıqa, bu hədisdə müsələyə ki, təpşuruq. Bəqüdək cümlə qanmıdı. Onda olsa vaxtlaşılab, bugünkü dərsimiz Müşəyədə axırlaşdı. Kələr 2 saatlik dərsimizdə görüşəyli. Əs-səlamu aleykum. اطلب العلم اخي فهو درب به نور به ترقى به تحيا عالما حرا فخور اطلب العلم